Paris mənfi 2024 Olimpiya oyunlarında Ermənistan güləşçisi Artur Aleksanyanın rəqibinə qarşı kobud davranışı müzakirələrə səbəb olub. Artur Aleksanyan Yunan-Roma güləşi üzrə 97 kilogram çəki dərəcəsində Özbəkistanlı rəqibi Rüstəm Asakalovu 9-5 hesabı ilə məğlub edib. Bunun qələbə qazandıqdan sonra rəqibinə qarşı davranışı sosial şəbəkələrdə gündəm olub. Deməli, Aleksanyan Asakalovun başını aşağı basaraq üstündən atlayıb və bu hərəkəti rəqibini alçaltması olaraq qiymətləndirilib. Sosial şəbəkələrdə erməni güləşçinin sözü gedən hərəkətinə görə turnirdən kənarlaşdırılması tələbi ilə bağlı paylaşımlar olunur. Hətta bir neçə gün öncə Azərbaycanın cüdo üzrə Olimpiya çempionu adını qazanan Hidayət Heydərovun rəqibi ilə davranışı rəqibinin alnından öpməsi gündəmə gətirilib. Azərbaycan və Ermənistan təmsilçilərinin hərəkətləri müqayisə edilib və Hidayət Heydərovun davranışı yenidən təqdirlə qarşılanıb.